İnternet istifadəçilərinin çoxluğuna nəzər alan bəzi işbazlar öz mənfəəti xatirinə sosial məkanları zərərli vasitələrə çevirir. Bəzi saytlarda informasiya axtarışı bir çox insanın məlumatdan öncə dırnaq arası reklamlar qarşılıq. Söhbət hansı reklamlardan gedir, bax bunu sujettən biləcəksiniz. İndi alaqədər sayta çox daxil oluram, yəni müxtəlif saytlara, əsasən Azərbaycan saytlarına. Orda reklamlar insanı çox narahat eləyir. Bəzən elə reklamlar olur ki, insan heç saytı açmaq istəmir. Yalnız saytda o reklamları vermək istədiyiniz fikirdir, çünki orda müxtəlif yaş qrupu insanlar daxil olur. Yığışdırsalardı daha yaxşı olardı, yəni çıxmasın o reklamlar, qıraqlarda heç, heç bir saytda olmasın. Vətəndaşların narazılığına səbəb saytlarda tez-tez rast gəlinən pornoqrafik xarakterli linklər, GIF-lər və bu tip reklam panelləridir. Belə reklamlar müxtəlif xarakterli saytlarda, daha çox isə qadın portallarında rast gəlinir. Belə saytlara az yaşlıların da daxil olduğunu istisna etməyən psixoloqlar istifadəçiləri diqqətli olmağa çağırır qadın olan saytlarda daha çox olması, məs buna görədir ki, qadınlar daha çox diqqət edəcəklər. Mən çox hallarda qastlaşığın öz pasiyentlərimdən ki, 15 yaşınadək uşaqlar gətirdilən, sırf o reklamlardan çox ciddi fəsadlar görürlər. Kütləvi informasiya vasitələri və reklam haqqında qanunvericiliyə əsasən, kütləvi informasiya vasitələrində mənəviyyata zidd olan məlumatları xəbər və reklam formasında dərci edənlər inzibati və cinayət məsuliyyəti daşıyırlar. İstehlakçının mənəviyyatına psixiki sağlamlığına mənfi təsir göstərən eyni zamanda onda ıı, ictimai mənəviyyat əleyhinə qərdişlər aşılayan reklamların məlumatların dərj edilməsi bir mənalı şəkildə qadağandır. Mütəxəssislər veb səhifədə görünən hər reklamın saytdan asli olmadığını deyir. Veb reklamlar iki növvə bölünür: sayta məxsus olanlar və kənardan yerləşdirilən zərərli reklamlar. Çıxış yollarına gəlincə isə antivirus və malvərə qarşı olan proqramlar köməyi ilə biz bu virusları və yax da bu agentləri silə bilərik. Reklamın məsuliyyət daşıyan şəxslər həmin o reklam şəbəkələrindən müqavilə bağlayanda gərək bu şərtləri onların qarşısında qoyulsun. Son dövrlərdə bu sahədə qanvericilik də sərtləşdirilir vətəndaşın mənafiynə toxunan məsələlər varsa, o özü birbaşa məhkəməyə müraciət edə bilər. Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyi elektron təhlükəsizlik mərkəzindən bildirilir ki, istifadəçilər belə reklamlardan xilas olmaq üçün brauzerlərə AdBlock extension əlavə edə bilərlər. Belə olduqda reklamlar avtomatik bloklanacaq. Xoşa gəlməz reklamlar adətən kompüterlərə yükləmiş zərərli proqramlar vasitəsilə veb səhifələrdə yayımlanır. Problemi aradan qaldırmaq üçün brauzerlərdən tanımadığınız bütün əlavələri silməyiniz də tövsiyə olunur. Şəhla Cəvanşırqızı, Sevda Uluğtağ, Mənəfəzizli, <Sessizlik> Bakı.